Salam, xoş gördük hər birinizi, dəyərli izləyicilər. Bu gün sizə bir şad xəbərim var. Sizə elə bir məhsul gətirmişəm ki, tam təbii tərkibli və hamının evində olması vacib bir diş macunu. Bu diş macunu tam təbii tərkiblidir, yaşıl zolaqlıdır və eyni zamanda bir şad xəbərim var ki, diş fırçası da üzərində hədiyyə olunur. Bu macunun hansı faydaları var? Əgər diş qanaması olursa, yəni diş ətində qanamalar olursa və yaxud da iri, narahatlıq, xüsusi ağrılar olursa, bu macun həmin problemləri aradan qaldırır. Tam təbiidir, bədənə bir çox faydaları var eyni qaydada. Hətta mən sizə deyə bilərəm ki, düşünün ki, boğazınız ağrıyır, iltihablaşma olub, siz bu diş macunundan rahat şəkildə götürüb uda bilərsiniz. Bədənə heç bir yan təsir yoxdur və görəcəksiniz ki, boğaz ağrıları yavaş-yavaş aradan qalxır. Və yaxud da burunda tutulmalar baş verib, xəstələnirsiniz artıq, bu diş macununa burnunuza vuraraq görərsiniz ki, burun açılır, daha təravətli nəfəs alırsınız. Tam təbii tərkiblidir. Həm uşaqlar, həm böyüklər rahat şəkildə istifadə edə bilər.